Yol əhvalatı və Könül Kazımova studiyamızın qonağıdır. Amerikada yaşayıb, bir ailənin övladı olub. Belə bir anlayış var və Könül xanım bizə bax o təcrübəsini danışacaq. Sabahınız xeyir olsun, xoş gəlmisiniz. Sabahınız xeyir, xoş gördük. Bu Amerika ailəsində aylarla yaşayandan sonra Azərbaycana dönmək və öz ailəvə qayıtmaq necə bir hissdir? Əslində belə deyim, mən burada sabahınız xeyir olsun bir daha hamını salamlayıram. Əslində mən burada Azərbaycanda ailənin 3 övladından biri idim, amma Amerikada yaşadığım ailələrdə evin tək övladı idi. Nə maraqlı. Ona görə də yəni bu daha maraqlı, daha xoş idi mənim üçün əlbəttə ki, amma yəni Azərbaycan qayıdandan sonra o ingilisdən bir frazası var, cultural shock, yəni bu ora getdiyimdə mədəniyyət şoku yaşamışdım. Bəli, mədəniyyət şoku orada yaşayırdım. Azərbaycan gəlsə bəziləri o mənim belə deyim, xasiyyətimə hopmuş bəzi xarakterlər olmuşdu ki, onu mən Azərbaycanda istərsəm də tətbiq eləmək istəyirdim. Məsələn, nə idi? Məsələn, Amerika ilk getdiyim günlərdə orada, yəni çöldə, düzdür, bütün ştatlarda belə deyil. Mən olduğum ştat çox mehriban idi, Arkansas ştatında. Çox mehriban insanlar idi, güləriz və mən çalışdığım iş yerimdə də insanlar bir-birinə görəndə neçə illər tanıyırmış kimi insana salam verirdilər. Hətta ilk dəfədir görsəm belə. Mən xatırlam ki, ilk getdiyim günlər idi və liftdə mənlə bir bəy minmişdi. O mənə dedi ki, siz bu gün çox gözəl görsənirsiniz, bu geyim sizə çox yaraşır. Siz ətəkdə daha gözəl görsənirsiniz. Mən özümdə fikirləşdim ki, bu məni əvvəlki günlərdə görüb məni müqayisə edir geyimimi, yoxsa sonra başa düşdüm ki, o sadəcə bir xoş bir kompliment etmək istəyirdi ki, mənim günüm xoş keçsin. Yəni tanımadığın insanlar sənə hər gün hal-əhval tuta bilərlər. Bu gün özünü necə hiss edirsən, bu gün çox gözəl görsənirsən deyə bilirlər. Və mən də belə deyim, bir qədər mənim də xarakterimə bunlar öz təsirini göstərirdi. Övladımı bağçaya qoyanda valideynlərlə salamlaşıb hal-əhval tutmaq istəyirdim. Liftdə yaşadığımız binada insanlar salam verirdi, amma görürdün ki, yəni onlar sənin kimi gülərizlə insan cavab vermirlər. Bilirəm, Pərviz, sən ürəyin doldu sualla. Bilirəm, bu sualı da verim. Bax, təsəvvür edin, biz hansısa qonşumuza, tanımadığımız adama falan yolda deyirik ki, sən nə qəşəng görsənirsən, bu ətək sənə necə gözəl yaraşır, sizin nə qəşəng gözləriniz var, nə qəşəng saç. Bir də bizim bu yanaşmamız olsaydı, baş verən hadisələrə nəzər salaq da. Bu doğrudan da o mədəniyyət şokudur da, anlaşılandı. Bunu ilk əvvəl, yəni əvvəl-əvvəl bunu necə qəbul elədiniz? Narahat olmadınızmı? Burada sizə desəydilər, mən desəydim, yəni indi efirdən əvvəl indiyə qədər tanımırdıq da sizi belə nəzərdə saxlayaq. Təsəvvür, yolda mən sizə bu sözü deyirəm, nə reaksiya verərdiniz? Orada amma heç bir reaksiya verməmisiniz. Yəni pis reaksiyadan söhbət gedir. Bəli, çünki getdiyin yeri bilirsən ki, hara gedirsən, hansı ölkəyə gedirsən. Düzdür, bu qədərin gözləmirdim. Mən fikirləşirdim ki, insanlar, xüsusən də turistlər, sonradan gedən insanlar daha qapalı olurlar. Çünki özlərini bəzi belə deyə xoşa gəlməz nüanslardan qorumaqdan ötürü. Amma sonra görün ki, yəni insanlar bunu təmiz niyyətlə edirlər. Bunun başqa bir məqsədi yoxdur, amma əlbəttə ki, bizim ölkədə bilmirəm bu hansı məqsədlə deyilir, necə deyilir, amma yəni də xoş bir təbəssüm. Bizim də pis məqsədimiz yoxdur məncə, əksəriyyətimizin. Amma belə deyim, yəni liftdə qonşularla xoş təbəssüm falan, yəni bu heç nəyə mane olmur. Əslində məncə insanlara belə deyim, günün gözəl keçməyinə kömək ola bilər. Amma yenə də bir qədər özlərini qapalı saxlamağa çalışırlar, çox istəmirlər ünsiyyətə girsinlər. Bu da yəqin ki, müəyyən səbəblər var üzərinə görə. Bu salamlaşmaqla bağlı Amerikadan da kənar, mənim Amerika tam olaraq 20 il qabağı öncə olub. Yəni İsveçdə də düzdür, çox belə soyuqdular da. Amma qonşular hamısı bir-biri ilə, yəni ən azından hamı bir-birini salamlayırdı, necəsən deyirdi. Yəni bu bəzən də hətta artıq küçədə belə bir-birini tanımayanlar, necə tanımayanlar, böyük bir məhlədir belə deyim. Gündəlik o adamı görürsən də bir neçə dəfə. Artıq neçənci dəfə görüşəndə isə o ən azından salamı bir-birinə verirdilər. İndi isə mən Amerikaya qayıtmaq istəyirəm, ailə təcrübəsinə. Könül xanım dedi ki, iki ailədə yaşamışsınız, düzdür. Bu ailədə yaşamağın, yəni Azərbaycanda ailələr bir mədəniyyəti var, bir yaşamaq tərzi var və s. Orada sizin belə deyim, ən xoşunuza gələn və gəlməyən elementləri, sizi narahat edən və etməyə daha komfortlu olan nələri idi? Bəli, ilk öncə mən getməmişdən öncə mənim ev heyvanlarına qarşı, xüsusən də küçə heyvanlara, itlərə qarşı, pişiklərə qarşı böyük bir qorxum var idi. Uşaqlıqdan bizə deyilirdi ki, toxunma, əl dəymə, mikrobolar, bakteriyalar dəymə bunlara. Və mən getməmişdən öncə məni seçən ailə mənə yazmışdı ki, bizim evdə iki böyük it var, bir ailədə, digərində də bir it var idi və bunlar da, yəni bildiyimiz bu husky deyir, adını düz səsləndirirəmsə, o itlərdən idi.
böyüklərdir və biz bunlarla, yəni siz düşünmün ki, bunlar sadəcə itdir, bunlar bizim ailəmizin bir üzvləridirlər və biz necə özümüzə tutaq ki, yemək alırıq, qida alırıq, onlar da xüsusi yeməkləri var, onların xüsusi baxımı var, onlar bizimlə birgə yata bilirlər, gəzməyə gedə bilirlər, yəni siz bundan narahat olmayın. Bu mən çox narahat edirdi ilk öncə getdiyim günlərdə, amma bir neçə gün keçəndən sonra mən onlara çox öyrəşdim, hər gün məni işə aparıb gətirirdilər və mən çox sevindim ki, Amerikaya getdiyimdə mənim bu heyvanlara qarşı olan qorxumun üstəsindən gələ bildim, itlərə qarşı, pişiklərə qarşı. Və insanlar, mən yaşadığım ailə birinci ailəmdə, deməli, iki şəxs idi, ata, daha doğrusu, həyat yoldaşı və onun xanımı, bəli, iki övladları vardı, onları artıq, belə deyim, ailəsindən ayrılmışdılar. Yerbəyər eləyiblər. Hə, belə deyə, yerbəyər eləmişlər, bəli. Və onlar həyat yoldaşlarından ayrılmışdı hər ikisi də, öz övladları da tək yaşayırdılar. Mən onlardan soruşdum ki, sizdə bəs necə siz reaksiya verdiniz? Yəni, Azərbaycan, belə deyim, öz ailələrimizlə müqayisə eləmək istəyirdim ki, onlarda ayrılıqlar necə qarşılanır, siz necə onu qəbul elədiniz? Və mən gördüm ki, yəni, dünyanın bütün ölkələrində dinindən, dilindən asılı olmayaraq ayrılığın hissləri eynidir və onlar da buna çox üzülmüşdülər ki, olan qızları hər ikisi həyat yoldaşlarından ayrıldılar, amma ondan daha təsəlli edirdi ki, özlərin. Onlar indi daha xoşbəxtlər, onlar öz həyatlarını yaşayırlar. Və mən həm də getməmişdən öncə fikirləşirdim ki, yəni bu, bilməm, kinolardandırmı və yaxud da ki, deyilənlərdəndirmi, ailədə övlad və valideynlər arasında bağ 15-16 yaşından sonra azalmağa başlayır və onlar artıq öz müstəqil həyatlarını atlırlar, valideynlə ünsiyyətini minimuma endirirlər, öz qərarları, üsyankar övladlar. Yəni mən bu cür təsəvvür edirdim Amerika ailə. Amma mən yaşadığım iki ailədə və digər ünsiyyətdə olduğum 5-6 ailədə gördüm ki, əslində heç də bu belə deyil. Övladları hər gün axşam zəng edirdi, işdən gələn sonra valideynlərinə hal-əhval tuturdular, gəlirdilər, həftə sonları birgə yığışırdılar, harası bir əyləncə yerinə gedirdilər özləri üçün. Yəni, övladlarla valideynlər arasında bağ var və Amerikada da konservativ ailələr var və heç də onlar övladlarını nəzarətsiz öz həyatlarını buraxmırlar və onları zəng edirlər, mütəmadi olaraq maraqlanırlar. İşdən çıxdınmı, bugün yemək yemisən? Bala, yemək yemisən, yoxsa yox? Bəli, nə bişirmisən, bugün hava sərindir, bugün çalış ki, isti geyimlərini geyinəsən. Yəni, bu ailə qayğısı, ana, ata qayğısı Amerikan ailələrində də hələ də mövcuddur. Könül xanımın sözünə qüvvət, mən də iki ailə dəyişmişəm, mənim ikinci ailəm çox konservativ idi. Yəni, onlar da ailə bağları, bütün bayramları bir yerdə qeyd edirdilər. Yəni, biz kinolardan görmüşdük ki, Amerikada kim nə istədiyini bilir. Amma orada mənim belədim, bacılarımdan biri bir cavan oğlanla tanış olmuşdu. Onlar onu mütləq şəkildə dedilər, biz gələk onunla birinci tanış olaq, gəlsin, görək nədir, nədir. Yəni, o dərəcədə konservativ, yəni mənim üçün o böyük bir şok idi. Çünki biz gedəndə düşünürük ki, Amerikada kim nə istəyir, həmişə. Bəli, indi elə fikirləşir. Çox adam hələ indi elə fikirləşir. Amma hər şey kinoda gördüyümüz kimi deyil. Elə deyil. Bəli, bəli. Və mən ikinci ailəmdə isə orada tək xanım idi, 66 yaşında. Onun da 4 övladı vardı və plus bir iti var idi, onu da özünün qızı hesab eləyirdi. Və 4 övladı, onlar da artıq onunla yaşamırdılar və övladının biri eyni cinsli nigahlı yaşayırdı. Və mən soruşanda ki, siz bunu necə qəbul elədiniz? Biləndə ki, sizin övladınız eyni cinsli nigaha girib. O mənə sosial şəbəkələrdə paylaşdığı postların göstərdi ki, mən onunla çox fəxr edirəm, mən qürur duyuram. Mən onu hətta paylaşmışdı ki, mən sənə fəxr edirəm, sənə xoşbəxtliyi arzu edirəm. Və bunu çox normal qəbul etmişdi və hətta deyirdi ki, o mənim həyat yoldaşımdan daha yaxşı həyat yoldaşıdır öz ailəsinə. Yəni, bu məsələlər də var idi və bəzi məsələlər də var ki, konservativliyə qayıtsaq, nigahdan öncə görüşmək, birgə yaşamaq və yaxud da ki, bu halı onlar dəstəkləsələr də və onlar deyir ki, uğurlu münasibət qurmaq hər şeydən öndə olmalıdır. Amma bəzi ailələr var ki, onlar buna qarşıdırlar və fikirləşirlər ki, hər şey dini və yaxud da ki, rəsmi nigahdan sonra onların birgə yaşayışını dəstəkləyən ailələr də hələ də mövcuddur Amerikada. Amerika fərqlilərlə dolu bir ölkədir. Mən bir sual vermək istəyirəm. İndi dinləyicilər, biz birinci, ikinci, üçüncü ailə deyirik. Yanlış anlamasınlar bizi. Bu ailə nə məsələdir? Və kimlər gedib burada Amerika ailəsində
yaşaya bilərlər, niyə yaşamalıdırlar və ya bunun nə üstünlükləri var? Ümumiyyətlə Amerika ailəsində yaşamaq üçün hara müraciət edilir? Necə edilir bu proses? Mən öz təcrübəmi bölüşüm ki, mənim getdiyim proqram Amerika hökuməti tərəfindən qarşılanan professional ixtisas artırma proqramı idi və 2 ay müddətində biz öz ixtisasımıza uyğun, profilimizə uyğun müəssisədə çalışırdıq, işləyirdik və eləcə də Amerikan həyat tərzini öyrənməkdən ötürü bizi ailələri yerləşdirirdilər və ailələr özləri bizi, Pərviz bəy verilişdən öncə vurğuladı, ailələr özləri bizi öncədən tanış olub seçirdilər və həmin bu müddət ərzində onlar bizi belə deyək, yeməklə qarşılayırdılar, bizim nəqliyyatımızı, özü bizi yeməyimizi səhər hazırlayırdılar, axşam birgə bişirirdik, bizi işə aparırdılar, işdən götürürdülər. Yəni bir ananın, bir atanın öz övladına necə münasibət göstərirsə, onlar da eyni münasibətə bizə qarşı göstərirdilər ki, biz onların övladı olsaydıq, biz Amerikada doğulsaydıq, biz Amerikan olsaydıq necə həyat tərzi sürərdik. Və bu da çox gözəl, unikal bir imkandır ki, insan belə deyək, fərqli təcrübələri, yaxşı təcrübələri görsün və onu bura gəldikdən sonra tətbiq edə bilsin. Və iş mühiti də çox maraqlı idi burada. Maraqlı olsa. Gəlin, yox, təbii ki, o maraqlıdır, amma hansı kriteriyalarla həmin o ailələr müraciət edən adamları seçir? Əslində onlar təşkilat... Yəni, görünüşəmi görə mi, savadamı görə, yoxsa nəyinə görə? Əslində burada ölkə faktoru da var. Onlar ölkələri onlara verirlər və insanların yaşı, təcrübəsi, dünya görüşü. Biz getməmişdən öncə bizim hobbilərimiz haqqında maraqlanırdılar ki, bu insan nə qədər ailəyə uyğun bir insan olacaq, bunun qidaları, məsələn, onlar Amerikan ailəsinin yediyi yeməkləri yiyə bilirlərmi, bunları nəzərə alırlar, onlar nə dərəcədə gəzməyə maraqlıdırlar, onlar boş vaxtlarında evdə pasiv istirahətə mi seçirlər, yoxsa ailə ilə birgə konsertlərə və yaxud ki, əyləncə mərkəzlərinə getməyə üstünlük tutula və bunlar haqqında geniş müzakirə eləmişdik, bir ay öncə danışmışdıq və bu kriteriyalar əsasında da həmin bu iştirakçıları onlar seçirlər. Bəs onların marağı nədir? Maraq deyəndə, məsələn, hökumət onlara nəsə bir üstünlük verirmi həmin dövr ərzində və ya pul verirmi və ya nə bilim, nədən maraqlıdırlar ki, tanımadığı bir adamı gətirib evinə salır? Bəli, bu mənim də çox maraqlıdır. Mən də onu maraqlandım ki, bununla bağlı sizin bir maddi bir sizə bir varmı? Onlar deyir ki, xeyr, biz bu işi sırf könüllü olaraq görürük və bu birinci, ikinci il deyil. Biz 20 ilə yaxındakı artıq müxtəlif dünyadan insanları qəbul edirik evimizə və mənim yaşadığım ailənin evində karvansara edib evdə. Və ora, bəli, həm də muzeydir. Bütün ölkələrdən orada suvenirlər, əşyalar və Azərbaycan ondan da orada olmayan insan, belə deyim ki, Amerikaya gedən olmayan insan yox idi və mən o evdə olanda özümü öz evimdəki kimi həqiqətən sözün əsli mənasında hiss edirdim. Bizim bir çox rəsmi şəxslərimiz və yaxud da ki, iş adamlarımız o evdə qalıb, onlar da təcrübə keçmişdilər. Gəb orada ömürlü yollara qoşulmaq olar? Mən şəxsən qoşula bilərdim. Mən bir qədə yeni illə açıq olduğuma görə və o insanları sevdiyimə görə və o ştatı sevdiyimə görə Arkansas ştatına. Əlbəttə ki, Amerika bütün ştatlarında bu belə deyil. Mən olduğum ştat daha təhlükəsiz idi. Düzdür, orada evsiz eşitsiz insanlar da var idi. Bəzən insanlar narahat edə bilərdilər yolda. Amma ümürlükdə götürdükdə şəhər, ştat çox səliqəli idi. Və ştatın da bir sloganı var idi. Yaşıl ştat və hər tərəf yaşıllıq idi, təbiət idi. Və mən bunu sevdiyimə görə, yəni sırf o ştatda bəli yaşaya bilərəm. Ümumiyyətlə, bu ailələr ailə məsələsində niyə seçir? Onların özü üçün də yeni bir təcrübədir. Yəni, təsəvvür edirsən, heç vaxt Azərbaycan haqqında, məsələn, indi daha çox məlumat var internet resurslarında bölüşür. Amma yəni, 5 il, 10 il ondan da öncə gedəndə, yəni Azərbaycan haqqında, digər ölkələr haqqında bilməyəndə, Amerikada vətəndaşları çox az sayda olar, bilirdilər ki, belə bir ölkələr də var. Yəni, onlar üçün də belə ölkələrdən gələn şəxslər maraqlı idi. Onlar üçün də böyük bir təcrübə idi. Mən icazə versəniz, amma bir dənə o iş təcrübəsi ilə bağlı. Sizin bu sırf ixtisası artırmaqla bağlı gəlmişdinizdir. Yerli Amerika şirkətində işləyirdiniz, yəni hər gündəlik işə gedirdiniz və s. Adını soruşmuram, amma ixtisasınızla bağlı biraz məlumat verəcəksən. Nə şirkət idi, nə ilə məşğul olurdu? Bəli, mən əgər icazə versə bir qədə bu ailə məsələsinin bir məqamda maraqlı bir məqamı vurğulayım. Soruşdunuz ki, niyə görə onlar seçirlər? Mənim ailəmdən öncə dediyim kimi Azərbaycanlılar olduğuna görə onlar daha öncə Azərbaycan yeməklərini də bişirmişdilər və mənim ailəm mənə bir dəfə dedi ki, biz səni seçməkdə əsas məqsədimiz həm də onunla ibarət ki, biz yenə də dolma yemək istəyirdik, pul istəyirdik. Və bizdə orada Milli Mətbəx günü oldu və mən həmin o dolmanı onlara bişirdim. Onlar dedi ki, bu bizim ən sevdiyimiz
bildiyimiz Azərbaycan mətbəxidir. Bu məsələ də var idi. Onlar çox sevir bizim mətbəximizi. İş məsələsinə qayıdan... Bir dəqiqə üzülsəm, dinləyicimiz yazıb ki, hara müraciət eləmək lazımdır ailədə qalmaq üçün? Ailədə qalmaq üçün, deməyək, Amerikaya getmək üçün gəlin deyək. Çünki getsəz ailələrdə böyük ehtimal yerləşdiriləcəksiniz. Amerika, deməli, konsulluğunun səhifəsini izləyin. Orada mütəmadi olan proqramların, deməli, başlanma tarixləri haqqında məlumatlar verilir və sizin ixtisasınıza, profilinizə uyğun proqramı siz seçə bilərsiniz. Hı-hı. Mənim proqramım isə professional ixtisas artırma proqramı idi. Adı bu cürdə tərcümədə gedir. Belə, sizin kimi, yəni həm Pərviz, həm Könül xanım kimi təcrübəsi olan adamlar var. Bu ailədə qalmaq mövzusu ilə bağlı müəyyən məlumatlara sahiblər. İndi ola bilər həmin ailənin üzvləri sizə bunu vurğulamayıblar, amma dinləyicimiz deyir ki, Amerika Birləşmiş Ştatları hökuməti onlara müəyyən güzəştlər edir. Hətta müəyyən maddi dəstək də olur həmin ailələrə. Yəni belə bir yanaşma da var. İndi bu rəsmi deyil də dinləyicinin yazdığı və bizimlə bölüşdüyü bir informasiyadır. İndi yəqin ki konsulluqdan falan bununla bağlı müraciət edənlər dəqiq informasiya ala bilərlər, amma belə baxanda sənin evə lazım məsələn. Orada sən əsas qalmaq deyil, gəlib qalırsan, orada sənə baxırlar. Dövlət yəni kömək edirsən. Məncə də belədir də, bir yardım olmalıdır, bir güzəşt olmalıdır. Onların da marağını təmin etmək lazımdır. Hansısa formada. Amma yəni təcrübə olaraq, yəni Könül xanım qədər unikal bir təcrübədir. Yəni o həyatı dəyişən, yönünü dəyişən bilən təcrübələrdəndir. Pərviz bəyin sualına qaldıqda isə mən burada dövlət qurumunda çalışırdım və dövlət qulluqçusu idim və orada da Amerikada dövlət qurumuna təhkim olunmuşdum və kənd təsərrüfatı, turizm üzrə qadınların iqtisadi gücləndirilməsi, daha çox aqroturizm, biznesin inkişaf etdirilməsinə bağlı orada işləmişdim, təcrübə əldə etmişdim. Arkansas ştatı bunun üçün yaxşı yerdir. Biz Amerika Birləşmiş Ştatlarından çox danışmışıq efirdə. New York falan, Washington səyahətində olan dinləyicilərimiz, qonaqlarımız gəliblər bura. Amma Arkansas ştatı barədə belə də inanmıram. Heç yadıma gəlmir, danışmamışıq. Siz çox tərifləyirsiniz oranı. Heç mi belə təhlükəli tərəfi, pis tərəfi yoxdur Arkansasın? Əslində belə deyim, mən getməmişdən öncə seçiləndə mən fikirləşdim, niyə görə mən Nyu-Yorka düşmədim, Vaşinqtona düşmədim və getdim Arkansas. Heç mən səmimi desəm, getməmişdən öncə bu ştatın adını dəyişdirməmişdim. İlk dəfə eşitdim mən o ştatı orada. Amma getdikdən sonra biraz araşdırma etdikdən sonra gördüm ki, əslində çox gözəl bir milli parkları, yaşlı əraziləri olan bir ştatdır. Mənfi cəhəti ona ibarət idi ki, orada ictimai nəqliyyat çox pis vəziyyətdədir. Avtobuslar falan, taksilərə ehtiyac yoxdur. İnsanlar daha çox şəxsi avtomobildən istifadə edirlər və bu da təhlükə məsələsi. Bəli. Bəli, və ona görə də təhlükə məsələsini bu bir qədər də minimuma endirir. İnsanı şəxsi avtomobillərinə istifadə etdiklərinə görə, belə deyim, daha təhlükəsizdir. Və bir maraqlı bir məqam da var ki, siz yəqin ki görmüsünüz, bu bayaq da qeyd ediniz, evdə tək filmi, orada da görsün, evlərin çəpərləri falan yoxdur, hasar deyirdim. Evlər açıqdır, evdə nə qədər qiymətli əşyalar olsa da, onları bunlar çox da mühafizə eləmirlər. Mən soruşdum ki, bəs siz bu oğurluq halları falan bunları necə qarşısını alırsınız? Bəs siz səyahətə gedəndə ev qalır. Onlar deyir ki, yəni burada bizdə evdə kameralar var. Kameralar çox asan şəkildə bu cinayətlərin və ya ki oğurluq halının qarşısını yaya bilər. Polis buna vaxtında müdaxilə edir. Bunu gördü, bununla bağlı bir bizim buna rahatçılığımız yoxdur. Ümumiyyətlə ştat olaraq da təhlükəsiz ştat olduğuna görə, yəni oğurluq halları burada bir qədər azdır. Bu oğurluğu da bir kənara qoysaz, Arkansasa gedəsi olsaq, bizə hara məsləhət görəcəksiniz? Yəni hansı hissələri? Nəyi var Arkansasın, Ankara deyəcək? Arkansas getdikdə, deməli, mən orada paytaxt Little Rock şəhərində olmuşdum. Orada daha çox, belə deyək, rəsmi hissəsidir ştatın. Digər ərazilərinə getdikdə orada aqroturizm məkanları var ki, siz orada maraqlı təcrübələr keçə bilərsiniz. Siz qala bilərsiniz həmin o təsərrüfatda, səhər durub inəkləri, daha doğrusu heyvanları yemləyə bilərsiniz, onların sağım prosesində iştirak edə bilərsiniz, toyuqlar orada dənləyə bilərsiniz. Yəni kənd təsərrüfatla bağlı, aqroturizmlə bağlı hansı təcrübələr varsa yaşaya bilərsiniz. Orada çox maraqlıdır. Daha sonra milli parkları var ki, çox yüksək, belə deyim, dağlıq ərazidə, təpəli ərazidə yerləşir. Maraqlı onların görünüşü var. Orada Petit Jeans, deməli, adlı bir milli parkı var ki, ora unikaldır və ildə yüz minlərlə turistlər qəbul edirlər unikal olduğuna görə. Və bir də bir ərazi var ki, adını indi
xatırlaya bilmirəm, Küləklə Sovrulanlar filmi, yəqin ki, baxmısınız. O filmin çəkildiyi ərazi Arkansada olmuşdu və o filmin çəkildiyi əraziyədə gedib öz gözlərinizlə oranı da görə bilərsiniz. Bir də biraz daha sentimental, biraz romantik ruhlu insanlar üçün Arkansas daha uyğun bir ştatdır. Çünki burada mütəmadi olaraq yayda da, iyulda da, iyunda da yağışlar olur və hava çox rütubətli olur, sərin olur və bu bir də gölləri çoxdur. İnsanlar çimərlik kimi istifadə edirlər göllərdən. Maraqlı bir ştatdır. Mən gedəsə olmadım Arkansas, yağış yağır deyə. Ümumiyyətlə, əhalinin Arkansasda böyük hissəsi kimlərdən ibarətdir? İndi biz müəyyən mənada bilirik də, Amerika Birləşmiş Ştatlarının elə yerləri var ki, orada Azərbaycanlarımız daha çox məskunlaşıblar, elə yerlər var, nə bilim, Hindistanlıların daha çox məskunlaşdığı yerlər. Arkansasda kimlər daha çox, hansı xalqın nümayəndələri üstünlüyü təşkil edir? Arkansas o ştatdandır ki, orada gəlmələr bir o qədər çox deyil. Əsasən yerli özləri də Arkansas və yaxud da ki, çox yaxın ştatdan gələnlər də onlar da nikaha görə gəliblər və yaxud da ki, Arkansas Universitetində təhsil məqsədindən gəliblər. Amma ümumilikdə götürdükdə orada fərqli millətlərdən insanlar çox az görmək olar. Hətta orada bir neçə üç Azərbaycanlı ailəsi də var orada yaşayan və bu da çox azdır digər ştatlarla müqayisə eləyəndə. Yəni, əsasən demək olar ki, Amerikalılar, Arkansalılar özləridir. Hansı qəribə qaydalar var? Hansı qərbə qaydaları var? Əslində, yaxşı sualdır. Məsələn, mən fikirləşirdim ki, Amerikalılar qibət eləmirlər. Bu, bilməm, Amerikalılar nəzərdə tutursunuz, Arkansalılar nəzərdə tutursunuz? Siz hansı nəzərdə tutursunuz? Elə də cavab verin, problem yoxdur. Mən əslində, fikirləşirdim ki, yəqin ki, Amerikalılar qibət eləmirlər. Bu məsələ biraz ondan uzaqdır, amma biraz ailələrin içərisində söhbət etdikdən sonra görsən ki, yox, Amerikalılar əslində qibəti çox sevirlər. Onlar da insandır. Sən olduğun ailədə də belə idi. Mənim olduğum ailədə ümumiyyətlə danışmırdılar. Danışırlar, qışqıra-qışqıra danışırlar ki, dur getdik də kilsəyə gedirik. Hər səhər müharibə idi o gün. Hər səhər. Kilsəyə getməsində. Hər bazar günü. Ayrı bir əhvalat. Deməli qeybətçildilər. Bəli, qeybət onlarda da var. Belə deyim, qonşularının qeybətini eləyə bilərlər və Azərbaycan üçün çox belə deyim, bizim ailələrdə çox biraz spesifik olan, onlarda da qaynana söhbəti var, baldı məsələləri var və qohum-əqrabanın da. Siz 100% Amerikaya getmisiniz. Mən bir soruşmaq istəyirdim ki, bu Arkansas ştatı dəqiq Amerikada yer. Bəli, mən soruşanda ki, və siz bu məsələlərlə necə belə deyim, dil tapıb çözürsünüz? Ona sadəcə deyək ki, biz çalışırıq ki, bu məsələləri mən ignore eləyə, çox da məsələn fikir verməyə bu məsələlərə. Mən yaşadığım qadın, evində yaşadığım qadın deyir ki, mənim qaynım uzun illər məni sevmirdi, o məni qəbul etmək istəmirdi, amma mən həyat yoldaşım olan sevgimdən onu görməzdən gəlirdim. Dözürdüm ona. Və dözürdüm. O da köhnə nəsil Amerikalılar. Ondan da yoxsa yeni nəsil. Ya da çoxdan Azərbaycandan gedən adam olub. Ya da çox Azərbaycandan qonaq olub dedik. Bəli, bəli. Və ikinci qaldığım ailədə də onun da gəlini var idi. O da şikayət edir ki, gəlini məndən çox soyuqdur. O daha çox öz anasını və öz mənim oğlumu istəyir ki, münasibət qursun, yaratsın, məni çox zəng eləmir və s. Belə məsələlər də var idi. Yəni və hətta qızını da danışır ki, mənim qızımın ailəsində belə deyim, biraz məişət məsələlərinə çevrilir. Mənim qızımın da ailəsində olan problemlərin əsas səbəblərindən biri də onun qaynanası olmuşdu. Yəni bu məsələlər də var orada. Amerikada da qaynana söhbəti var. Bəli, Amerikada da var. Deyil, sadəcə biz bunu indi ignor eləməyə çalışırıq. Çünki əgər uzun yaşamaq istəyiriksə, sağlam yaşamaq istəyiriksə, biz arxamızdan deyilən sözlərə diqqət etməliyik və bir prinsipim var ki, mənim həmin xanım deyirdi. Əgər kimsə mənim haqqımda arxamca danışırsa, deməli o ya mənim çatdığım yerə çatmaq istəyir və yaxud da ki, ona çox əziz olan bir insan mənim çatdığım yerə çata bilmir, o məni qısqanır. Və onlar biz sağlam həyat tərzi keçirməliyik. Hər axşam onlar nahar etdikdə, şam etdikdə daha doğrusu içki içirdilər və deyir ki, bu bizim sağlamlığımız üçün çox xeyirlidir, bu bizim əhvalımıza çox yaxşı təsir edir. Mənim qaldığım ailədə həyat yoldaşı evə hər gün axşam gələndə tərəvəzlər gətirirdi və deyir ki, mən bunu professor idi, universitetdə işləyirdim. Universitetin həyətinə balaca bir ərazi götürmüşəm, orada əkirəm çuğundurdu, tərəvəzlərdir, kələmdir və biz bazardan, marketdən bulan heç birisini almırıq. Və mən bir gün istədim ki, həmin o yeri görüm, ki necə harda əkir və görəndə çox balaca bir yer idi, hardasa bir 10 kvadrat ərazi idi, onun içərisində hər şey əkmişdi və bu mənim üçün çox təəssüf bir hissi keçirdim ki, bizdə də kənd yerlərimizdə, rayonlarda nə qədər ərazilər qalır, biz onları əkmirik, hər şeyi rayondan alır, yəni orqanik qidadan bir qədər uzaqlaşırıq. O torpaqlarda qalır, şoranlaşır və lazımsız olur. Bəli, lazımsız olur, bu çox təəssüf edici bir haldır. Və ancaq nəticədə tikinti, nəsə bina tikmək olur orada. Bəli, bina tikmək olur. Təəssüf. Deməli, siz danışdınız.
maraqlı gəldi mənə. Və ölkəyə, Azərbaycana qayıdandan sonra biz nəyi düz eləyirik, nəyi səhv eləyirik? Bir sualını özünüzə verdiniz. Azərbaycanda nəyi düz, nəyi səhv eləyirik? Bəli, mən bunu özüm üçün çox oradan götürmələr, götürdüm oradan çox bir şeylər. Ən əsas odur ki, biz daha az əylənirik, daha çox işləyirik, daha çox məişət qayğılarını özümüzü yoruq. Biz fikirləşirik ki, biz əgər evdən bayıra çıxmalıyıqsa, biz evdəki işlərimizi birinci həll etməliyik, evimizi səliqəyə salmalıyıq və yaxud ki, övladlarımızın hər hansı bir qayğılarını yekunlaşdırmalıyıq. Amma insanlar bunu heç birisini fikirləşmirlər. Bugün mən evdə ayaqqabı ilə, yəni biz kinolarda görmüşük bunu, evdə ayaqqabı. Bəli, bu doğrudur. Bəli, bu doğrudur. Evləri təmizləmirlər, olan mövsümü olaraq işlər görürlər. Mən bu yaxşıdır. Əslində yaxşı deyil. Mən orada olanda evlərinə kömək edirəm təmizləməyə. O deyir ki, yəni sən bunu etməli deyilsən. Biz onsuz da bunu mövsümdə bir dəfə dərindən nəsə işlər görürük, təmizləyirsən. Bu laçın biraz belə qeyri-adi gəlirdi ki, yəni evi hər gün toz soranlamaq, evi hər gün təmizləmək biraz qeyri-adi gəlirdi bunlara. Və onlar əyləməyi çox sevirlər. Dostlarıyla, yəni yaşlı da olsalar, məsələn deyirəm, mənim ailəm 60 plus insanlardı, 65 plus insanlar idi. Onlar idmana da gedirlər, beyzbolu məsələn çox sevirlər. Mənim ştatım həmin beyzbola çox məşhur idi öz komandaları ilə. Beyzbola gedirlər, konsertlərə gedirlər, partilər təşkil edirlər, qonaqlıqlar edirlər özlərinə. Yəni onlar əylənməyi, həyatın dadını çıxartmağı bacarırlar, amma biz daha çox yüklənirik qayğılarımızla, ailə qayğılarımızla və iş mühitində də onlar eynidirlər. Çox çalışırlar, amma əgər sənin iş saatın bitdisə, sən əlavə qalıb işləmə məcburiyyətində deyilsən. Əgər əlavə qalıb işləyirsənsə, o zaman sən bunu başqa saatlarda kompensasiya edə bilib işdən tez çıxa bilərsən və yaxud da ki, evdə dincələ bilərsən. Və əlavə pul ala bilərsən. Əlavə pul da ala bilərsən bunun əvəzində və çox gözəl təminatları var. İstər onların sığortası olsun, istər onların belə deyək, işdən bağlı təminatları, şəxsi avtomobillər onlara təhkim edirlər işlədikləri müddətdə. Və insanlar daha çox işin keyfiyyətli olmasına yönəlirlər. Nəinki işdə hər hansı bir belə deyim mövzuları müzakirə eləmək, işə aid olmayan mövzular. Yəni mən kifayət qədər uzun müddət keçirdim və müxtəlif departamentlərdə oldum, onlarla çalışdım, uzun yola çıxdım, onlarla səfərlərə çıxdım və müşahidə edirdim ki, insanlar işdəki kolleqalarını müzakirə eləmirlər, daha çox işə yönəlirlər, daha çox hobbilərini müzakirə edirlər, daha çox maraqlarından danışmağa maraqlıdır insanlar. Əgər sizi iş bağlayırsa. Könül xanım, təzən qayıtmaq istəyirsiniz ora? Nəyə ki, qayıtmaq, bəli, yaşamaq da istəyirəm, qayıtmaq da istəyirəm. Mən elə o sualı verəcəkdim ki, daimi köçüb yaşayardınız Amerikada? Əslində, bəli, çox istərdim qayıtmaq ora. Bilmirəm, 2 ay müddətində bəlkə də mən yaxşı tərəflərini gördüm oranın. Əlbəttə ki, pis tərəfləri də var, yaxşı olmayan tərəfləri də var. Amma yəni, mənim gördüyüm qədəri ilə mən ştatımı çox sevdim. Təkcə mən orada olmadım, digər ştatlara da biz getmək imkanımız oldu. Yəni, mən Amerikada yaşamaq istərdim. Yəni, ən azından insan daha çox öz həyatına, öz yaşayışına, öz əzizlərinə daha çox dəyər verməyə zaman tapa bilir və dəyər də verir. Mən belə düşünürəm. Biz də dəyər verə bilirik əslində. Dəyər verə bilirik, sadəcə müəyyən tendensiyalar var ki, o bizi bəzi dəyərlərdən uzaqlaşdırır. Amma yenə də insanın özündən asılı da nəyəsə fokuslanmaq, nəyəsə köklənmək. Düşünürəm ki, bəzilərimiz bunu bacarıq. Məsələn, mən son zamanlar bunu bacarmaq istəyirəm və müəyyən addımlar atıram bunun üçün. Könül xanım, çox sağ olun, dəvətimizi qəbul elədiniz. Vaxt tez keçdi, çox tez keçdi. Demədiklərinizi bizim Instagram səhifəsi üçün deyərsiniz. Yer gəlmişkən, dostlar, Könül Kazımova ilə olan söhbətimizin video yazısına YouTube-da baxa bilərsiniz 1-2 saatdan sonra Auto FM-in rəsmi kanalında və bizi görmək hələ də istəmirsinizsə o da problem deyil. Bütün podcast proqramlarında varıq. Apple-dan tutmuş Deezer-ə qədər, nə bilim, hamısında Auto FM-də biz Auto FM-in podcastlarında bizi dinləmək mümkündür. Qonağımız bir daha xatırladım. Aylarla Amerika ailəsində yaşayan Könül Kazımova idi və son olaraq Könül xanım, hara müraciət etmək lazımdır, əgər Amerikaya gedirlərsə, orada ailədə yaşamaq üçün? Əlbəttə ki, Amerika ABŞ-ın deməli səfirliyin rəsmi səhifəsi və konsulluğun sosial media hesablarını mütəmadi olaraq izləməyi və səfirliklə birbaşa əlaqə saxlaya bilərlər. Təşəkkürlər, Könül xanım, minnətdarım.